Sağlamlığın qeybinə qalan, hər kəsə salam deyirəm. Səhiyyə televiziyasında xəbərləri izləyirsiniz. Bəhəq görək dünyada və ölkədə hansı tip yenilikləri baş verib. Studiyada sizinlə mənəm, Günelibadova. Elm ölümə qalib gəldi. Əbədi yaşayacaq insanlar artıq doğulub. Bunu deməklə məqsədim nədir? Təbii ki, müasir və həddindən artıq günü-gündən dəhşətli dərəcədə sürətlə inkişaf edən innovativ texnikada. Xəbərimizi izləyəndə həqiqətən biləcəksiniz ki, insanlıq, bəşəriyyət ölümsüzlüyə doğru ilk addımlarını atıb. Bəlkə də elə sizin övladınızdır, əbədi yaşar olan. Əbədi yaşayacaq insan artıq doğulub. Baxaq görək bu sözlərin həqiqət payı nə qədərdir. Elə bu gün dünyaya gələn hər hansı bir körpəni götürək. Biz genləri çoxdan araşdırırıq, onlara təsir edə və müəyyən mənada dəyişə bilərik. Təsəvvür edin ki, qocalmağa cavabdeh olan geni tapsaq, o zaman müdaxilə imkanımızla təsir edib yaşlanma prosesini azalda, hətta dayandıra bilərik. Bu gün doğulan uşaq 20 yaşına çatana qədər tip ehtimal etdiyimiz bu nəzəriyyəni icra edəcək və insanların təbii ölümlə yaş həddi minimum 150 il olacaq. Elmin inkişaf sürətini nəzərə alsaq, eyni uşaq 40 yaşına çatanda insanların minimum 300 il yaşayacağını təxmin etmək olar. 60 yaşında isə həmin insanın 1000 il ömür sürməy ehtimalı yaranacaq. 1000 ildən sonra isə Elmi inkişaf elə həddə çata bilər ki, təbii ölümə qalib gələ bilərik. Bu nəzəriyyə bizim mövcud indimizin inkişaf mexanizminə uyğun olaraq hesablanıb. Gələcək dünyada insanlar ölməsə və əbədi yaşasa, bu zaman bəşəriyətin sonu necə olacaq? Gərək ya dünyaya övlad gətirməsinlər, ya da yaşamaq üçün başqa planetləri müstəmləkə altına alsınlar. Amma burada başqa və daha dərin məqam var. Məğer ömrümüzün müvəqqəti olması ona daha çox məna qatmırmı? Əbədi yaşamaq insan psix fikasında nə kimi dəyərlər və məqsədlər yarada bilər. Məsələn, siz əbədi yaşamaq istəyirsiniz. 80 milyon insanı öldürəcək yeni virusun adı nədir və nəyə görə bu qədər mashtablı insan qətilinə səbəb olacaq? İsrail alimlərin yeni bir kəşfi görək bu virus nəyə görə bu qədər insanın həyatına son verir? 80 milyon insanı öldürə biləcək yeni virus barədə xəbərdarlıq yayılıb. Qrip havadamcı yolu ilə ötürülür. İsrail alimi Mark Chokhin və Ümumdünya Səhiyyə Təşkilatının ekspertlərinin The Lancet jurnalında dərc olunan hesabatı ictimaiyyətin diqqətini çəkib. Hesabatda 80 milyon insanı öldürə biləcək yeni qripə bənzər virusun potensial təhlükəsi barədə xəbərdarlıq edilib. Tədqiqatçılar qeyd edib ki, virusun yeni variantlarının yayılma tempi dünya əhalisinin sağlamlığını təhdid edir. Mütəxəssislər yeni patogenlə İspan qripi arasındakı uşarlıqlar aşkar edərək onun hava damcı yolu ilə ötürülməsi və bir neçə gün ərzində bir çox insana yoluxma qabiliyyətini qeyd edib. Alimlər əhalinin bu cür təhlükələrə hazır olmamasından da narahat olduqlarını bildirib. Ekspertlər qeyd edib ki, qlobalaşma xəstəliklərin sürətlə yayılmasına səbəb olur və bəşəriyyət üçün təhlükəni daha da artırır. Ekspertlər geniş miqyaslı epidemiyaların qarşısını almaq üçün təlimlərin və ölkələr arasında səmərəli əməkdaşlığın vacibliyini vurğulayaraq yoluxucu təhlükələrlə mübarizə üçün qlobal səyləri artırmağa çağırır. Funksional tip həkimi Şumara Qaracayeva deyir ki, dolmanı qatıqla yemək ziyandır. Doktor bunu nə ilə əsaslandırır? Bilmək istəyirsinizsə, o zaman surjetə baxın. Qatığın faydalarını saysaq bitməz, lakin bəzən bu məhsulu qidalanma zamanı düzgün istifadə etmirik. Məsələn, qatığın yarpaq dolması ilə birlikdə qəbulu hamı tərəfindən çox sevilir, amma dolma ilə qatığı birlikdə yemək çox zərərlidir. Bu sözləri funksional tip həkimi doktor Şumara Qaracayeva səhiyyə xəbərlərinə açıqlama verərkən deyir ki, Qatıqın məsəl üçün misal kimi bizim ən çox sevdiyimiz, yağlıq olması ilə birlikdə qabulu, həm tərəfindən qəbul olunmuş və həm tərəfindən istifadə edilən bir qidadır. Amma ətin tərkibinin qırmızı həddə bilirik ki, dəmiri ən yaxşı mənbəyindən dəmirdir və biz qatıqla qarışdırdığımız zaman dəmir azlığından əziyyət çəkən insanlar yəni həmin o dəmirin mənimsənilməsi onlarda da pozacaqdır. Amma təbii ki burada fayda zərər münasibətinə baxılır və dəmir azlığı olmayan insan təbii ki dəmir almaq məqsədiylə də dolmanı yemirsə, qatıqla yeyə bilər. Orda başqa faydalı maddələr, laktobakteriyalar digər qatıqla alacaqdır. İki zülallı qidanın birlikdə istifadəsinin insan orqanizminə zərərli olduğunu sübut edən kifayət qədər tədqiqatlar var, deyə həkim fikrini tamamlayıb. Daxilinizdə bəzən özünüzə zidd səs eşidirsənizsə, bu demək deyil ki, başınıza hava gəlib. Bu deməkdir ki, viruslar və yaxud da bakteriyalar sizə nəyisə diktə eləyir. Xəbəriniz var ki, bağırsağımızda olan bəzi mikroblar bizə nə yemək istədiyini, nə zaman yatmaq, nə zaman hava almaq istədiyini diktə eləyir. Xəbəriniz yoxdusa, onda xəbərimizi izləyin bədəninizin və ağlınızın yalnız sizə aid olduğuna inanırsınız. Padova universitetindən Peter Kramer deyir ki, insanlar fərdi deyil, super orqanizmlərdir. Çoxlu sayda müxtəlif orqanizmlər daim bədəndə hakimiyyət uğrunda mübarizə aparır. Doktor Kramer həm müəllifi Paola Bressan ilə bu yaxınlarda Perspectives on Psychological Science elmi jurnalında psixoloqları və psixiatrları bu amilin insan davranışına mümkün təsirini nəzərə almağa çağıran məqalə dərc edib. Bu bəziləri üçün həyecan verici xəbər olacaq, lakin el adamları çox bilirlər ki, insan orqanizmi müxtəlif canlıların qarışığıdır. Bağırsaq mikrobları əhvalımızı dəyişən neyrotransmitterlər istehsal edə bilər. Bəzi tədqiqatçılar hətta mikrobların insanın iştahına təsir edə biləcəyini və onların üstünlük verdiyi qidaları istehlak etməyimizə səbəb ola biləcəyini irəli sürürlər. Bəzi parazitlərə yoluxma isə ölümlə nəticələnə bilər. Bir siçovul və ya siçanı bu mikroblara yoluxdurmaqla şuuru elə dəyişdirilir ki, hətta pişiklərdən belə qorxmur. Bu arada infeksiyanın insanlar üçün potensial təhlükəli nəticələrinə baxmayaraq, bir çox ölkələrdə hələ də parazitə yoluxmuş ətlər satılır. Biz bunu dayandırmalıyıq, deyə alim çağırış edir. Beyində inkişaf edən yad genlərdən məsul olan yad toxumanın olması onun strukturunu poza bilər. İnsanın dəyər anlayışı, davranışı, hətta värdiçləri belə tamamilə dəyişə bilər. Kramer deyir ki, özünüzü bir olduğunuz kimi hiss edə bilərsiniz, ancaq vücudunuzda yad hüceyrələr də var. Onların da sizin fikirlərinizə təsir etmə qabiliyyəti ədədədir. Dünyada hətta elə bir təcrübə var ki, anadan gələn geni uşaq ana ilə eyni hüceyrələri daşımır. Çox güman ki, bədənində olan virusların övladıdır. Yaxşı və ya pis, bədənimizdəki bu dırnaqarası imigrantlarla eyni vücudu paylaşır. Və məncə bu birgə yaşayışın faydaları zərərlərindən daha çoxdur, deyə alimlər məqalədə bildirir. Alimlər yenə bir-birini təkzib etməyə davam edir. Bir müddət əvvəl belə bir araşdırma oxunmuşdu ki, insan yemək yeyəndən sonra mütləq bir neçə dəqiqə uzanıb dincəlməlidir ki, mədə tamamilə yediklərimizi həzm eləsin. İndi də yeni bir araşdırma ilə gəliblər ki, bəs yemək yeyəndən sonra mütləq 2 dəqiqə piyada gəzmək lazımdır. Həzm sistemi onda daha yaxşı işləyir və insan stressdən uzaq olur. Qalırsam belə ki, kimə inanasam. Gəlin baxaq. Gün ortasında çox yedikdən sonra oturduğumuz yerdən qalxmaq çətinləşir. Üstündən də bir fincan çay içmişiksə, sakitcə uzanıb yatmaq istəyirik. Amma bunun əvəzinə 2 dəqiqə gəzinti bədənə daha xeyirdir və əhval-ruhiyyəni qaldırar. Yeməkdən sonra gəzmək əhval-ruhiyyəni yaxşılaşdırmaqla bərabər həzm sisteminə də kömək olur. Bədəndə kortizol kimi tanınan stress hormonunun səviyyəsinin azalmasına və sevgi hormonu kimi tanınan endorfinin yüksəlməyinə səbəb olur. Yeməkdən sonra 2 cə dəqiqə gəzmə Qan təzyiqini də tənazlayır. Xüsusilə yeməkdən sonra gəzinti qan təzyiqini aşağı salaraq hipertaniyə riskini minimuma endirir. Qarnınız doyduqdan sonra gəzinti maddələr mübadiləsini sürətləndirməklə bərabər arıqlamağa dəstək olur. Qulaqlıqla musiqi dinləməyi sevirsinizsə, yaxın әyləşin, xəbərim sizədir. Alimlərin yeni bir araşdırmasına görə, dünyada 1.5 milyon insan birdən birə eşitməyini necə zəiflədiyinə təəccüblənir. Səbəb isə çox sadədir. Qulaqlıqlardan mütəmadi olaraq istifadə etmək. Qulaqlıqlardan istifadə nəticəsində dünyada təxminən 1.5 milyard uşaq və yeniyetmə eşitmə itkisi riski ilə üzləşir. Yaxın Şərq Universiteti Xəstəxanası Qulaq-burun-boğaz cərrahiyəsi mütəxəssisi, d.d. Rəmiz Ətanazlı deyir ki, araşdırmalara görə gündə orta hesabla 80 dəqiqə və daha çox qulaqçıq istifadə edən yeniyetmələrdə eşitmə riski 22.3% təşkil edir. Bundan əlavə gündə 80 dəqiqədən daha çox qulaqçıqdan istifadə edən yeniyetmələrin tamamili ilə eşitmə əqliyyətini itirmə riski 4.7 dəfə daha yüksəkdir, deyə mütəxəssis bildirib. Bu günün ola səhifə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son yenilikləri bizdə izləyin. Bütün şəhərləriniz, bəyənmələriniz və geri dönüşləriniz üçün sizə xüsusi təşəkkür etmək istəyirəm. Çünki sizin rəyləriniz sayəsində biz daha həvəslə çalışırıq. Əsasda TikTok səhifəsində olan izləyicilərimizə bütün şərhləri və bəyənmələri üçün təşəkkür edirəm. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.